Salam, hər vaxtınız xeyir olsun əziz Missiya TV izləyiciləri. Sizə sabaha 15 marta olan hava proqnozunu təqdim edirik. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecəyə doğru bəzi yerlərdə ara bir yağıntılı olacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə ara bir duman olacaq, cənub şərq küləyi əsəcək. Havanın temperaturu gecə 5-7 dərəcə isti, gündüz 8-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu olacaq. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və axşam bəzi yerlərdə ara bir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Gecə və səhər ara bir duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-8 dərəcə isti, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Hava məlumatını dinlədiniz dəyərli izləyicilər, özünüzü qoruyun. Görüşənə dək.